Biz devam edirik, əziz tamaşaçılarımız. Təbii ki, bütün orqanlarımız bizim üçün vacibdir və biz çalışmalıyıq ki, bizim bədənimizin, yəni yaradılışdan bütün orqanlarımızı yaxşı tanıyaq. Hər bir mövzusunda minimum biliklərimiz olsun və bu mövzuda üçüncü qonağımızla da az marifləndiyimiz bir mövzu var ki, bu mövzu haqqında söhbət edəcəyik. Amma ilk öncə istəyirəm sizə sponsorlarımız haqqında məlumat verim. Belə ki, proqramımızın baş sponsoru Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzdir. Əziz valideynlər, övladınız səlis danışa bilmir, kəkəliyir. O zaman Səlis Danışıq Logopedik Mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk logopedik aparatla müalicə üsulu təklif edir. Xaricdən gətirilmiş abiliton logopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur, kəkələmə, eləcə də asma bronxi tədricən və birdəfəlik aradan qalxır. Övladlarımızın gələcəyini səlis nitq və sağlam ruhla başladım. Və dünən Xavər xanım bizim qonağımız oldu və qeyd etdi ki, əgər uşaqda kəkələmə problemi varsa, siz gedirsiniz Səlis Danışıq Logopedik və Psixoloji Mərkəzə. Və burada öncə sizin övladınızın problemi analiz olunur və sizə deyilir ki, bir ayda sənin uşağının kəkələməsi neçə faiz düzələcək və bir aya 80% kimi düzəlmələr müşahidə olunur ki, bu da çox ciddi bir rəqəmdir, sevindirici bir rəqəmdir və biz buradan Xavər xanıma həm salamımızı çatdırırıq, həm də təşəkkürümüzü bildiririk bu təşəbbüsə görə ki, Qafqazda yeganə olaraq məhz Səlis Danışıq Logopedik Mərkəzdə bu aparat mövcuddur. Odur ki, övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladın. Bunun üçün də Səlis Danışıq Logopedik Mərkəzə müraciət edin. Ünvan Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 169A-dır. Növbəti təşəkkürümüz isə Medix MMG-ədir. Belə ki, təşkilatı dəstəyə görə, verilişimizdə göstərdi, təşkilatı dəstəyə görə tibbi kosmetoloji laborator və sanator kort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf məzəmələrinin satışını həyata keçirən Medix MMG-yə dərin təşəkkürümüzü bildiririk. Sizin də hər hansı bir tibbi müəssisəniz varsa, mütləq bütün ləvazimatları, avadanlığı məhz Medix-dən sifariş edin ki, bir problem yaranan zamanda Medix hər zaman sizin yanınızdadır və bu problemi dərhal aradan qaldıracaqdır. Geyimimə görə isə 1-1-28 ünvanında yerləşən maraqlı xanımların maraqlı seçimi olan Koko butikinə təşəkkürümüzü bildiririk. Koko.baku Instagram səhifəsindən də tanış ola bilərsiniz. Təbii ki, saç düzümü makiyaj da bizim naziləmiz. Allah onu bizə çox görməsin. Və biz devam edirik. İstəyirəm qonağımız haqqında sizə öncə məlumat verim, sonra qonağımızı studiyaya dəvət edin. Belə ki, qonağımız Baku City Hospital-dan dəvət alıb və tibb üzrə fəlsəfə doktoru professor Dr. Əhməd Kazımovdur. Buyurun, doktor. Hoş gəlmisiniz. Çox xoşdur sizi tələbəli illərindən sonra bu studiyada görmək. Qeyd edim ki, professor bizim normal tibb universiteti tələbələri yəni yaxşı tanıyır. Normal fiziologiya kafedrasının professorudur, müəllimimiz olubdur. Və bugün biz neurofiziologiyadan danışacağıq. Çünki sizin ixtisasınız neurofiziologdur. Buyurun, sizin də suallarınız varsa 012-404-31-15 nömrəsində suallarınızı zəng edib ünvanlaya bilərsiniz və ya həkim işi Instagram səhifəsinə də siz bu suallarınızı ünvanlaya bilərsiniz. Gəlin, belə danışaq. Beynimiz, bu haqda çox az məlumatımız var. Nə üçünsə? Çox az məlumatımız var. Bugün biz beynimizdən danışacaq. Və ümumiyyətlə, bir beynin neurofiziyoloji müayinəsi nədir? Necə aparılır? Yəni, çox az, demək olar ki, yox səviyyəsində məlumatımız var bu haqda. Çox gözəl, mən də tamaşaçılar salamlayıram. Mən bir şey sizin nəzərinizə çatdırmaq istəyirəm ki, ümumiyyətlə, baş beyin sümeyin içində yerləşibdir. Özü təbiət onu elə yaradıb ki, o qorunur daimi. Orada yerləşən hüceyrələr çox zərifdir. Ancaq bu sinir hüceyrələri, onlar hamısı bir-birindən, milyardlarla sinir hüceyrələri bir-birindən sinaptik əlaqədə olub, müəyyən mərkəzləri yaradırlar. Bu mərkəzlər insanların fəaliyyətində əhəmiyyətli, önəmli yer tutur. Əgər bu mərkəzlərin fəaliyyətində müəyyən qədər qüsurlar olursa, bu qüsurlar insanların davranışında, hərəkətində, fəaliyyətində özünü göstərir. Onun üçün bu neurofiziyoloji müayinə, yəni elektroensefalografik müayinə bugünkü gün üçün tibbdə çox mühüm əhəmiyyət kəsb edir. Belə ki, bu müayinə çox ağrısız, heç bir əlavə təsir olmayan bir müayinə üsuludur. Demək olar ki, nevroloji klinikalarda və ümumiyyətlə psixiatrik klinikalarda bütün tibb müəssisələrində, diaqnostik mərkəzlərdə bu müayinə üsulundan geniş istifadə olunur. Biz qaydaq, beynin bir çox müayinə üsulları var, neurofiziyoloji müayinə üsullarından. Bugünkü gün üçün ən çox yayılan, ən çox geniş istifadə olan elektroensefalografik müayinə üsuludur. Bu üsul nədir? Deməli, 1828-ci ildə Avstriya psixiatrı Hans Berger öyrənmişdir bunu.
belə ki, beyində olan sinir hücreleri biopotensiallar yaradırlar. Bu biopotensiallar deməli beynin sərt qışasına, oradan sümüyə, oradan dəriyə yayılır, oradan da ətrafa yayılır. Ancaq o əmələ gələn biocəryanlar demək olar ki, çox zəifdir. Onu bir neçə min dəfə gücləndirilir və yazısı alınır. Bu yazıya elektroensefalografiya deyilir. Çox maraqlıdır ki, bu ensefalografik müayinə zamanı alınan yazıların dalğalarının tezliyi, amplitudası bir-birindən fərqlidir. Belə ki, müəyyən olunmuşdur ki, insan gözü yumulu vəziyyətdə olduqda, deməli, əsasən beyində üstünlük təşkil edən tezliyi 813 Hz olan, amplitudası 50-100 mikrovolta bərabər olan alfa dalğalar qeyd olunur. Bu alfa dalğaların əhəmiyyəti ondan ibarətdir ki, o alfa dalğalar beyində nə qədər çox üstünlük təşkil edirsə, bu zaman beyində, xüsusi beynin özündə ifraz olunan beta endorfin və link enkefalinlər, bunlar beynin təbii narkotiklərdirlər. Bunlar şərait yaradır orqanizmin rahatlığına, orqanizmin özünü yenidən qurmasına. Əgər alfa dalğalar azlıq təşkil edirsə də, belə insanlar narahat olurlar. Məsəl üçün, müəyyən olunmuşdur ki, biz gözümüzü açan kimi alfa dalğalar beta dalğalarla əvəz olunurlar. Bu dalğaların ritmləri, demək olar ki, tezliyi 14-20 Hz, amplitudası 3-7 mikrovolta bərabərdir. Müəyyən olunan şəxslərdə, əgər beyinlərində beta dalğalar daha çox üstünlük təşkil edirsə, belə insanlar narahat olan insanlar olur. Onlar özündən asılı olmayan xarici qıcıqlara qarşı daha tez cavab verirlər. Və dedikoduya daha tez reaksiya verirlər. Ümumiyyətlə, həmin insanlar daimi özünü gərgin hesab edir. Deməli, bunlar müxtəlif cür gərginliyi aradan götürməkdən ötürü alkoqola, narkotik maddələrə qəbul eləməyə məcbur olurlar. Müəyyən olunmuşdur ki, deməli, alkoqol keflənmələri zamanı və narkotik qəbul edən insanların beynində demək olar ki, alfa ritmlərin sayı daha çox olur, amplitudası daha güclü olur. Əgər olmursa da, deməli, onlarda əsasən üstünlük təşkil edən beta dalğalar olur. Bundan başqa, insan gözü yumulu vəziyyətdə müəyyən qədər davam edirsə gözü yumulu, bu mürgü halı deyilən bir hal olur. Bu zaman əsasən beyində üstünlük təşkil edən teta dalğalardır. Bu teta dalğalar insana müəyyən bir hadisələri öyrənmək üçün, yeni elmi kəşflər etmək üçün, hər hansı bir işin icrasını yerinə yetirmək üçün müəyyən olmuşdur insanın teta vəziyyətində, teta dalğalarının vəziyyətində. Burada deməli, insanlar daha maraqlı fikirlər danışa bilirlər, deyə bilirlər. Bundan başqa insanın mürgü halı getdikcə yuxuya keçir. İnsan komada olduqda, yuxuda olduqda beyində əsasən tezliyi 1-3 impuls olan, amplitudası 250-300 mikrovolta olan delta dalğalar qeyd edilir. Bu delta dalğalar deməli həm komada olan dalğalardır, həm bunları patoloji dalğalara aid edirlər və bu dalğaların yayılmasının, beyində qeyd olunmasının özünün çox böyük diaqnostik əhəmiyyəti var. Ümumiyyətlə, biz bilirik ki, insanların bu kiçik yaşlardan başlayaraq beyin inkişaf eləməyə başlayır. Deməli, əgər uşaqların ana bətində, doğuşda boğulurlarsa da, bu beyin sinir hüceyrələri zədələnmiş olur. Və beyin hüceyrələrinin zədələnməsi uşaq inkişaf elədikcə özünü biruzə verir. Bir tamaşaçımız bizə mesaj yazır. İcazə verirsiniz, onu oxuyardım mən. Demək, yazıblar ki, sualım belədir. Bu psixoloji problemdir, yoxsa nevroloji aid edə bilmirəm. Mən gecə yatıram. Və çox yuxu görürəm, sanki film görürəm və beynim davamlı olaraq işləyir. Səhər oyandığımda baş ağrıları ilə oyanıram, sanki heç yatmamışam, dincəlməmişəm və neçə ildir bu problemdən əziyyət çəkirəm. Xahiş edirəm, mənə kömək edin. Bilirsiniz, ümumiyyətlə, insan yuxuda olduqda... Bəzən adam yorğunluqdan yuxuya gedə bilmir, valla. Fikirəşdən ki, sabah bu işi görməni, bu işi görməni, bu işi görməni, bir də baxsın saatinin 4-5-də hələ yatmamsan. Bilirsiniz, insan yuxuda olduqda, ümumiyyətlə, insanın yuxusu orqanizm üçün çox vacib ehtiyaclardan biridir. İnsan uzun müddət ac da qala bilər, müəyyən qədər susuz da qala bilər. Əgər o yuxusuz qalırsa, deməli, onun beyin sinir hüceyrələri istirahat eləmir, beyin mərkəzləri istirahat eləmir. Bəli, onda bunların fəaliyyəti də pozulur. Belə insanlar əgər rahat yatmırlarsa da, beyində xüsusi keşikçi mərkəzlər var, xüsusi sinir hüceyrələr var ki, onlar orqanizmin yaşamasını təmin eləmək üçün onlar oyaq qalırlar. Məsəl üçün,
Əgər həddindən artıq gürültü səsi olarsa, insan yuxudan ayılır. Əgər onun çarpayısına toxunularsa da, özünə nasıl olmaq yuxudan ayılır. Əgər güclü bir ışıq seli olursa, o da yuxudan ayılır. Deməli, insan əgər rahat yatmırsa, deməli, onun bir narahatçılığı var. Bu narahatçılıqlar nə ilə bağlıdır? Ümumiyyətlə, insan fəaliyyətində bütün prosesləri beyin qabına, qabıq altı mərkəzlər arasında əlaqanın hesabına qurur. Hər bir insan, hər bir hadisəni yerinə yetirmək üçün bir addım atır, bir fikir irəli sürür. Ancaq bu prosesin yerinə yetirilməsi mütləq beyin qabığı proseslərə nəzarət edir. Elə bir şeylər var ki, onu eləmək mümkün deyil. Ancaq o daxili ehtiyac, daxili tələbat ona məcbur edir ki, yox, sən bunu eləməlisən, nəyisə düzəltməlisən, ki, dünyanı düzəldəcəkdir bu. Ancaq dünya düzələn deyil, dünyanın özünün qanun qaydaları var. Ona müvafiq olaraq da o proseslərlə razılaşmaq lazımdır. Bəzi insanlar mütəmadi olaraq beynə qalxan fəallaşdırıcı təsir olur beyində, yəni ki, müəyyən mərkəzlər oyaq olur. O mərkəzlər beyin qabına qalxan fəallaşdırıcı təsir göstərir. Onlar yatsalar da, onlar səthi yatırlar, dərin yatmırlar. Dərin yatmadığına görə onlarda müxtəlif cür yuxu görmələr olur. Və bu yuxu görmələr sabah günü o qədər də yadda qalmır. Yadda qalmamanın səbəbi bundan ibarətdir ki, ağrı beyni digər mərkəzləri, o bütün hadisələrin hamısı yadda qalmır. Oyanıq insanlar deyirik biz bunu. Bəli. Bəzən olur ki, gecə yuxu yatmırsa, ümumiyyətlə yatmırsan. Bəli. Düşünürsən ki, səhəri gün belə mütəhər olacaq. Amma səhər daha sanki aktiv olursan, daha yumraq olursan, günün birinci yarısı. Və o yorğunluğu, yuxusuzluğun yorğunluğu artıq günün ikinci yarısını, üçdən sonra hiss etməyə başlayırsan. Bəli, insanların müxtəlif tipləri var da. Bu tiplərində məsul olaraq, deməli, elə fərqli insanlar var ki, onlar üçün iş fəaliyyəti başlayır səhər tezdən. Saat 3-də onların enerjisi qutarır. Bəzi insanlar var əksinə, onlar saat 3-dən başlayırlar daha aktiv olmağa. Gecə saat 3-cən, 4-cən o işlərlər... Gecə nə qədər tez deyirsiniz, gec deyirsiniz yatım. Amma səhər 5 dəqiqə artıq yatmaq üçün qatil ola bilərəm. Yəni, o dərəcədə səhər yoxsa önəmlidir. İndi bilmirəm, gec yatıram deyədir bu, yoxsa... Bilirsiniz, mərkəzi sinistimin belə bir gözəl xüsusiyyəti var. Mərkəzi sinistimin çoxlu müəyyən prosesləri yerinə yetirən digər sistemlər var ki, bu prosesi tənzimləyir. Ola bilər ki, hansısa bir proses yerinə yetirə bilmirsə də orqanizm tərəfindən, onda mərkəzi sinir sistemi bu prosesi uyğunlaşdırır müəyyən şəraitə və o prosesin müsbət nəticəsi alınması üçün digər sistemləri buna səfərbər edir və onlarla qədər olaraq, siz bilirsiniz ki, sabahlar sizin üçün önəmli bir iş olacaq, ona görə orqanizm bütün gücünü səfərbər edir ki, bu prosesi dəf eləsin və onlarla qədər olaraq cümrək olur. Əgər nə qədər siz yatmasanız da, yatmasanız da, müəyyən vaxtdan sonra sizi bir ağır yuxu tutacaqdır. Ona görə ki, bir neçə gündə yatmırsınız və beynə istirahat vermişsiniz, onlarla qədər olaraq belə hallar baş verir. Və elektroensefalografiya hansı xəstəliklər zamanı mütləq müayinə metodudur? Bilirsiniz, xanım, bu elektroensefalografik müayinə çox xəstəliklər də diaqnostik əhəmiyyət kəsb edir. Deməli, bu alfa ritmin azlığıdır. Burada əgər kimdə alfa ritm olmursa da, onlar daimi narahat olan insanlar olur. Əgər uşaqlıqda hər hansı bir ırxı sarsındı keçirmişsə, yaxud da ki, müharibədə və yaxud da ki, müxtəlif təbii ekoloji dəyişikliklərdə anasını, valideynlərini, yaxınlarını itirmiş insanların beynində alfa ritmlər az olur. Ona görə də elə insanlar müxtəlif hadisələrə yanaşa bilmirlər. Onlar belə hadisələri çox, deməli, həddindən artıq... Adiq mi qəbul edirlər? Əksinə, onlar adiq qəbul eləmirlər. O hadisələrə onlar heç baxa bilmirlər. Baxa bilmədiklərinə görə müəyyən olmuşdur ki, belə hallarda xüsusi bacarıqlar yaradır, ekstra sensor bacarıqlar, müxtəlif digər psixoterapevtik müalicələrlə bunların psixoloji vəziyyətini öz əvvəlki vəziyyətə qaytarıb gətirmək olur. Bu, gördüyünüz bu slaytda yuxu vəziyyətidir. İnsan mürgü halından yuxu halını keçir və ümumiyyətlə, insanların bu yuxunun bir neçə fazaları var. O fazalarda bu dalğaların ritmi tezliyi dəyişir. İnsan bir neçə cür yatdığı dövrdə yuxu səth yuxudan dərin yuxuya, dərin yuxudan səth yuxuya keçir. Bu da asılıdır, deməli, hipofizdə bioloji ritmləri tənzim eləyən mərkəz var. O mərkəz mütəmadi olaraq bu beyin ritmlərini tənzim eləməyənin insanın oyaq və digər vəziyyətlərini tənzim edir. Yəni, belə deyək, profesor,
Buyurun. Yuxu pozğunluğu olan insanlar sizə müraciət edə bilər o zaman. Bəli. Kimdə hansısa yuxu narahatçılığı. Mesajı ötürək tamaşaçılarımıza ki, məlumatlar olsun. O çox vacibdir. İnsanlar var, səhərəcə soruşursan, niyə deyir, yata bilmirəm. Yata bilməmənin müxtəlif səbəbləri var. Onları gərək açıq, aşkar desin və onlar korreks olunsun. O yüngül deməli, psixoloji təsirdən, ya psixoterapeutik məsləhətdən, ya da yüngül dərmanlardan istifadə eləməklə onu yuxu məsələsində qaydaya. Yuxu ritmini normalə salmaq olar. Bəli, siz sual verdiniz ki, bu mana hansı hallarda mütləq aparılmalıdır? Mütləq aparılmalıdır. Siz bilirsiniz ki, baş beyin, deməli, baş beynin üzvü xəstəlikləri var. Üzvü xəstəliklər nədir? Müəyyən mərkəzlərdə olan sinir hüceyrələr zədələnə bilər. Zədələnmənin infeksiyayla zədələnə bilər, zərbə ilə zədələnə bilər, boğulma ilə zədələnə bilər və digər zədələn. Bu zədələnmələrdə müxtəlif cür ocaqlı, diffuz zədələnmələri göstərir. Boğulma, zəhərlənmə, şiş prosesləri, epileptik tutmalar zamanı, travmatik, damar tipli, nevroloji, psixik xəstəliklərdə, mutizmdə, yəni nitkin pozulmasında, əqli gerilikdə, inkişafdan qalmanın erkək diagnostikasında, narkomaniyada, sonra alkohol qəbulu uzun müddəl, alkoholiklərin beyni fəaliyyətində də bu elektroensefalograf müayinə çox önəmlidir. Bundan başqa, digər funksional pozulmalar, funksional pozulmalar nədir? Yəni, bu funksional xəstəliklərindədir mərkəzi sinir sisteminin, yoxsa orqanik, yoxsa hər ikisində mi aparılır? Bunlar hər ikisində aparılmalıdır. Həm orqanik, həm funksional. Orqanik odur ki, yəni toxmaların, hüceyrələrin, mərkəzin hüceyrələri zədələnmiş olur. Amma funksional odur ki, mərkəzdəki hüceyrələr hamısı sağlamdır. Onların arasındakı müvəqqəti əlaqə pozulubdur. Bağ pozulub. Bəli, bağ pozulmuyor. Bağ yerindədir. Onların arasında münasibət yoxdur. Elektrik ala bilmir. Bəli, elektrik ala bilmir. Elektrik ala bilmədiyinə görə də o müəyyən bir şeyləri yerinə yetirə bilmir. Məsəl üçün, belə hallar olur. Müxtəlif funksional pozulmalarda xəstə gəlir mütəmadi olaraq. Həkimə müraciət edir ki, mənim ürəyim ağrır. Gedir kardioloqun yanına. Kardioloq onun ürəyini yoxlur ki, bunun ürəyində elə bir ciddi dəyişiklik yoxdur. Deyir, bu kardioloq mənim xoşuma gəlmədi. Digər kardioloqun yanına gedir və axtara-axtara axırı gəlib nevropatoloqun yanına çıxır. Nevropatoloq bilir ki, bunda bir funksional... Neyrosirkulator distaniya dediyiniz... Bəli, neyrosirkulator distaniya da ola bilər. Bundan başqa bu nevroz funksional pozulmalardır. Aha, aydındır. Bu nevrozlarda belə bir hallar olur. Yaxud da ki, mədə bağırsaq sisteminin fəaliyyəti pozulur və digər sistemlərin hər bir orqanizmin özünün zəif sahəsi var. Elə insanlar var ki, onlarda müəyyən streslərə qarşı əsasən ürəyin fəaliyyəti pozula bilir. Bəzi insanlarda mədə bağırsaq sistemi fəaliyyəti pozulur. Olur ki, məsəlçün, çox adam olan yerdə dərhal diskomfort hiss edir mədə bağırsağında. Bəli, diskomfort hiss edir. Və çalışır bu ütünlü yerlərdən uzaq dursun. Bəli, uzaqlaşsın. Onların hamısı, deməli, mərkəzi sinir sistemi zəif olan insanlardadır. Mərkəzi sinir sistemi güclü olan insanlar bütün hadisələrin hamısını normal qəbul edir və o normal hadisələrdə adaptə olur, tez uyğunlaşır. Uyğunlaşdığına görə də belə bir problemlər yaranmır. Deməli, məsələ bundan ibarətdir ki, bu mane bütün dünyada insanlar bu maniyədən keçirlər. Maniyənin əhəmiyyəti nədir? Əhəmiyyəti ondan ibarət, bu maniyəni evdə də keçmək olar büyük gün üçün. Elə bir gözəl şərait yaradır. Əvvəllər bu şərait yox idi. Büyünkü gün üçün kompüter elektroensefaloqraflar var. Maniyə olunan şəxsin gedib evdə beynin maniyəsini aparmaq olar və ondakı hansı dəyişiklikləri varsa da onu... Hətta yuxuda belə bu maniyədən aparmaq olar. Bəli, yuxuda. Elə xəstəliklər var, məsəl üçün, epilepsiyanın gizli formaları var. Bu gizli formalarda bunu aşkar eləmək mümkün olmur. Bir neçə də maniyələr edir. Maniyənin müddəti harcısı da 20 dəqiqə, 30 dəqiqə, yarım saatə qədər çəkə bilir. Ancaq gecə monitoru edilən belə bir maniyələr var. O maniyələr zamanı maniyə olunan xəstə yatır və onun beynin maniyəsi kompüterin ensefaloqrafda dalğalar qeyd olunur və o dalğalarda özünə məxsus patoloji dalğalar bizim haradasa 8 dəqiqə vaxtımız qalıb. Mən sizin bir sualı unda alayım istəyir. Salam Sütü xanım, bilmirəm bu həkimə aiddir sualım yoxsa yox, amma mən gecə yatanda məndə beyin yatmır. Yəni, hər şeyi eşidirəm. Gözümü yumuram, amma beyin yatmır. Bu nənə əlaqəlidir? Müalicəsi varmı? Müalicə alıram, xeyri yoxdur. Bəli, bilirsiniz nətərdir? Onu yatmağa qoymayan səbəb aradan götürməklər var. Bilirsiniz, mən həmişə xəstələrə deyirəm ki, hər bir xəstə gəlib həkimə tam dərdini danışmır. Ona görə də daxili narahatçılıqlar beynə qalxan fəallaşdırıcı təsir göstərir. Beyində bir retikular formasiya deyilən beynin bir strukturası var. Bu periferiyadan gələn bütün oyanmaların hamısını gücləndirir, beyin qabığını ötürür. Əgər beyin qabığı daimi oyaqdırsa da insan yatmır. Məsəl üçün, bir anadır, uşaq xəstədir. O, buna qalxan fəallaşdırıcı təsir göstərir. Hətta gözünü yumsa da belə, uşağın səsi gələn kimi olsa
oyanır. Yaxud da ayrı bir problem var. O problemle əlaqədar olaraq səhərə qədər o yatmaya bilər. Və yaxud kimisə haqqını yersən, bəli, sonra vicdan əzabından gecə bəli, gözə yuxu bəli, getmir. Bəli, belə hallar olur ki, belə hallar olur ki, doğrudan da insanlar kim həyatda rahat yata bilərsə, kim ne inirsə özünə eləyir. Bəli, o xoşbəxt yatır. Xoşbəxt insanlardır. Kim yata bilirsə də, deməli onlar sağlam insan. İnsanların sağlamlığının birinci əsas səbəbi onun normal yatmasıdır. Məsələn, həddindən çox yatmaq da pisdir. Neçə saat yatmaq lazımdır, professor? Normada bugünkü gün üçün ən azı 6 saat yatmaq lazımdır. İnsanlar fərqlidir. Necə? Elə insanlar var ki, bu yuxunu bölür. Bəzən insanlar yorğun gəlir işdən, bir saat yata bilər. Ümumiyyətlə, bu yuxu problemi çox bir maraqlı problemdir. Siz bir dəfə gələrsiniz, biz ancaq yuxudan danışaq. Bəli, olar. Bizim çünki vaxtımız daralır. Mən istəyirəm çox önəmli bir məqam olan epilepsiya məsələsinə toxunaq ki, bu problemdən əziyyət çəkən insanların sayı çoxdur. Qorxuram birdən vaxtımız çatmaz. Yəni biz danışaq epilepsiyadan, daha sonra vaxtımız qalsa dönərik bu mövzuya. Bəli, epilepsiya belə bir xəstəlikdir ki, insanın beyində müəyyən strukturlar zədələnmiş olur. O zədələnmiş strukturların beynin belə bir xüsusiyyəti, beyin sinir hüceyrələri çox pis regenerasiya olur. Yəni onlar qaldığı yerdə ətraf sahəyə, toxumarası mayəyə lazımsız ara məhsullar ifraz edir. Beynin də özünün pH-i var, yəni qələvi turşu müvazinəti var. Osa turşuluğa biraz artan kimi digər hüceyrələr kimyəvi təsirdən qızıqlanırlar və qızıqlanda beyin qabına qalxan fərlaşdırıcı güclü bir oyanma göndərir. Oyanma göndərən kimi beyin qabığı elə bil ki, periferiya nəzarət itirir. Nəzarəti itirən kimi həmin insanlarda toniki, kroniki qıcolmalar olur. Bununla yanaşı huş itir. Amma onun müddəti çox epilepsiya xəstələrində çox çəkmir. Bir neçə dəqiqə çəkə bilər. Ancaq o müddət belə çox uzun görsənir. Əsas bu epilepsiya... Yəni burada kiçik tutmalar var, bir də səbəbimizdə böyük tutmalar var. Bəli, epilepsiya özü çox böyük bir sahədir. Epilepsiyalı xəstələrin kiçik tutmalar, müxtəlif paroksizmlər, müxtəlif petit mal, grand mal formaları var. Sonra fərqli paroksizmlər var. Elə insanlar var ki, gözünü bir istiqamətdə dayandırır. Bu zaman onun ətrafın mühiti eşitmir, heç kim eşitmir. O huşunu itirmiş olur, ancaq elə bir dayanmış vəziyyət olur. Və ya şahmat oynur, yadımdadır, biz dərsdə elə izah etmişik. Şahmat oynur, əli qalır havada bir anlıq. Bəli, bir, bəli. Amma sən demə, bu zaman huşu olmur insanın. Bəli, görürsünüz, bax, bu qız ətrafdan baxan elə bilər ki, bu öz oyuncağınla oynur. Ancaq əsr həqiqətdə o oyuncağınla oynur. Biraz yaxından göstərək bu qadrı. Bir neçə saniyə huşunu itirmiş olur, müəyyən vaxtdan sonra ailər başlayır yenə oyuncağını təkrar eləməyə. Analar buna o qədər də əhəmiyyət vermirlər. Əgər onun vaxtında müalicə eləmirlərsə də, o getdikcə epilepsiyanın ağır formalarını gətirib çıxarda bilər. Bundan başqa epilepsiya beynin müxtəlif cür zədələnmələri nəticəsində ola bilir. Beynin zərbədən zədələnməsi var, beynin müxtəlif intoksikasiyalarla, zəhərlərlə zədələnməsi var və digər zəhərlənmələr nəticəsində hardasa müəyyən bir strukturlarda zədələnmə varsa da o zədələnmənin yerindən asılı olaraq gicgah nahiyyəsindədir, alın nahiyyəsindədir, beynin dərin strukturlarındadır. Bunların hamısı o ölmüş hüceyrələr mərkəzi sinir sisteminə qalxan fəallaşdırıcı təsir göstərir. Çünki istifadə olunan dərman maddələri beynin mühitini yaxşılaşdırır və digər sistemlər o prosesi tənzimləməklə tutma keçir. Amma tutma tam keçmir. Tutmaların sayı nə qədər çox azalırsa, o xəstənin effektini göstərir ki, məsəl üçün, əvvələr bir ayda bir neçə dəfə tutum olursa, indi ildə bir dəfə tutum olur. Nə bilim, bir neçə ildə bir dənə tutum olur. Bu, xəstənin müalicəsindən xəbər verir. Ümumiyyətlə, epilepsiya xəstəliyi bugünkü gün üçün çox səbəbləri var. Səbəblərindən bir ondan ibarətdir, bugünkü gün üçün bizim respublikamız və dünyada çoxlu doğuşda zədə almış uşaqlar olur. Doğuşda zədə almaq nə deməkdir? Hamı fikirləşir ki, yəni uşaq əldən yerə düşdüm. O da düşə də bilər. Ancaq əsas məsələ uşağın boğulmasıdır. Uşaq əgər doğuş yolunda boğulursa da, onu beyin... Yəni hipoksiya ilə doğulmuş uşaqlardan danışırsınız. Bəli, bəli, hipoksiya. Əgər o, deməli, nəfəs ala bilməyibsə də, onda qanda karbon qazının konsentrasiyası müəyyən bir həddə çatandığında karbonat turşusu əmələ gəlir. Elə karbonat turşusu beynin özünün hüceyrələrini dağıdır. Nə qədər çox hüceyrə zədələnirsə... Nə qədər uzun müddət davam eləyərsə bu hipoksiya, o proses bir o qədər dərinləşir. Və bu, əvvəlcə üzə görsənmir, uşaq yavaş-yavaş böyüdükcə bunun zədələnmələr üzə çıxır. İlk zədələnmələr uşaq ağladıqda onun ağzının qırağında göyərmələrin olması, narahat olması. Bundan başqa sonra başlayır gözləri əyilməyə, müxtəlif cür, deməli,
kasıqlar, çəpliklər. Hə, bu çəpliklərin dərəcəsindən asılı olaraq niyə olur? Ona görə ki, siz bilirsiniz ki, gözü innervasiya eləyən sinirlərin mərkəzi beyin sinirlərindədir. O beyində yerləşən həmin mərkəzlər zədələnmiş. Yuxarıdan ötürülür. Bəli, bəli, zədələnmiş olur. Zədələnmiş olduğuna görə gözün hərəkət siniri, gözün buluq siniri, onların mərkəzləri zədələnir, göz əyilir. Bunu aparırlar göz həkiminin yanına, göz həkimi onu yoxlayır, gözünü görür ki, normadadır. Bu nevroloji simptomdur. Yəni bundan sonra getdikcə proses tərinləşdikcə onda gəlir deyir ki, bir balaca temperaturası olmuşdu, hərarəti qalxmışdı. Uşaqdan mən tutma hiss elədim. Ümumiyyətlə istər hərarət qalxsın, istər ümumiyyətlə bir yorğun hal olsun, bu ondan xəbər verir ki, bunun beyində müəyyən hüceyrələr, müəyyən mərkəzlər fizioloji funksiyalarını yerinə yetirə bilmirlər. Onun üçün mütləq diaqnostik mütləq elektroensefalografik müayinə aparmaq lazımdır. Son bir dəqiqəmiz qalıb. Sizin tamaşaçılarımıza belə deyək, bir çağırışınızı eşidək. Çünki siz bizim dəyərli həkimlərimizdənsiniz, dəyərli müəllimlərimizdənsiniz. Bir tamaşaçılarımıza çağırışınızı eşidək, sonra sağollaşaq. Mən demək istəyirəm ki, bu müayinədən çəkinmək lazımdır, qorxmaq lazımdır. Psixoloji olaraq insanlarda fobiya var. Bir fobiya var ki, görəsən bu nə müayinədir? Yəni beynə elektrik cərəyanı verilir və s. və ilə. Bunun heç bir orqan üçün əlavə təsiri yoxdur, ziyanı yoxdur. Bu müayinədən bir gündə bir neçə dəfə keçmək olar. Həmçinin bu epilepsiya xəstələrində dərmanın effektini görmək üçün bu müayinəni aparırlar. Mütləq lazımdır. Bəli, mütləq lazımdır. Müəyyən olunur ki, bu müayinəni apardıqda dərmanın effekti varsa getdikcə o patoloji dalğalar itir. Və həkim də ona qabaqcadan deyir ki, ola bilərsiniz dərmanınızı biraz azalda biləsiniz. Aydındır. Mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, dəyərli vaxtınızı bizə ayırdığınız üçün. İnşallah yenə gözləyirəm ki, bu mövzuları biraz da ətraflı danışaq. Və qeyd edim ki, qonağımız Baku City Hospitaldan dəvət almışdı. Tibb üzrə fəlsəfə doktoru Profesor Əhməd fəlsəfə doktoru. Elmlər doktoru, üzr istəyirəm, burada belə yazılır. Profesor Əhməd Kazımov idi. Əziz tamaşaçılar, özünüzə yaxşı baxın. Sağlamlığınızı sağlam ikən qoruyun. Beyninizi və mədənizi zibilliyə döndərməyin. Salamat qalın.